Azərbaycan şəxsiyyətinə salam. İqtisadi əməkdaşlıq təşkilatının onlayn konfransı keçirildi və bu konfrans Pakistandan tutmuş Türkiyəyə qədər bütün müsəlman dövlətlərini özündə cəmləşdirir. 10 dövlət Məs regionun iqtisadi əlaqələri ilə bağlı müzakirələr aparıldı. Və bu müzakirələrin müqabilində bəlli oldu ki, Azərbaycan bu 10 dövləti, 9-da doğrusu, dövləti özündə birləşdirə bilər. Söhbət həm Transxəzər xəttlərindən, həm yollardan, logistikadan, bir sözlə bütün iqtisadi məqamlarla əlaqəli Azərbaycan adı bu istiqamətdə hər bir məsələdə keçirdi. Və bu da o deməkdir ki, Azərbaycan yaxın zamanlarda meqa layihələrin tam mərkəzində olacaq, regionda olduğu kimi. Elə bu istiqamətdə danışmaq niyyətiniz var real intervyuda. Professor, Millət Təşkilatı rüfət Quliyev var və Ərüfət bəyimə bu istiqamətdə də artıq. Rüfuz mə'əm hər vaxtınız xeyir, hə, xoş gəlmisiniz. Təşəkkür edirəm dəvətinizə görə. Fərzə məm Onlayn zirvə toplanışı və bu toplantıda regionda bir-birilərinə iqtisadi maraqları çox böyük olan əcnəbi qalsa dövlətləri görüşü. Təbii birinci görüş deyil. Bir qayda olaraq bu ölkələr bir-birilərin ciddi əlaqələr saxlayır. Amma məhz Azərbaycan müharibədən sonra çox böyük bir layihələrin astanasında durması bu zirvə toplanışına başqa bir elə bir zəng verir tamamilə başqa bir istiqamətdə artıq söhbətlər gedə bilər. Qeyd eləmək istəyirəm ki, həqiqətən maraqlı bir sualdır və belə bir cümlə ilə başlayırdım ki, Azərbaycan son neçə illərdir öz beynəlxalq fəaliyyətini kifayət qədər inkişaf elətdirib. Hı -hı. Ümumiyyətlə Azərbaycan həmişə son 20 ildə Elə Ulanların vaxtında da biz çox aktiv olmuşuq, amma təbii idi ki, ə, dünyada bir çox reallıqlar dəyişildi. Bu günləri Azərbaycan ə, böyük bir qələbə ilə ə, yaşayan ə, dövlətdir, xalqdır və bu dövlətin başında duran möhtərəm cənab prezidentimiz bunu hər yerdə qeyd eləyir. Qayıtsaq bu konfransa Hı -hı. bu görüşə nə qeyd etmək istərdim. Çox ə, maraqlı bir andı ki, bir-birinə deməli Azərbaycanın prezidenti, ə, deməli ə, Pakistanın rəhbərləri, Hı -hı. Ə, istər baş nazir, istər prezident, Türkiyənin təbii idi ki, ə, rəhbəri, prezidenti, Əfqanistanın bunların bir-birinə müraciəti və Azərbaycana müraciəti. Və maraqlı məqamdır. Bilirsiniz nəyə görə? Ona görə ki, o ə, birinci helə ə, deyəndə, qardaş sözü deyəndə o deməydi ki, münasibətlər kifayət qədər istidi, kifayət qədər sıxdı. Və mən bir haşiyə çıxıb bir, bir məsələyə qeyd eləmək istəyirəm ki, dünyada ən sıx bir-biri ilə iş görən və siyasəti, iqtisadiyyatı bir-biri ilə Belə cəmləşdirən iki ölkə ABŞ və İngiltərədir və buna anglosaksonski model deyirlər, bəli. Bu günləri maraqlısı odur ki, dünyada başqa bir modeldən söhbət gedir, Azərbaycan-Türkiyə modelindən. Yəni bir millət, iki dövlət və belə münasibətlər. Əslən baxanda İngiltərə ilə Amerikanın da, yəni ə, insanları bəli İngiltərədən daha çox. Ə, köçən olub orada və təbidir ki, dilləri də eynidir, ingilis dilidir. Amma bu ünləri bax, bu yoldaşlıq, dostluq, qardaşlıq zirvəsinə gəlib bu münasibətlərin çatması bir çox ölkələr üçün nümunədir. Burada ə, mənə xüsusən ə, daha çox xoşuma da gəldi ki, möhtərəm cənab prezident çıxışı eləyəndə ə, ə, Türkiyənin ə, rolu, cənab prezidentin rolunu və türk xalqının rolunu <coughs> ayrı bir formada qeyd elədi. Və burada bir maraqlı məqam da odur ki, Əfqanıstanın prezidentinin müraciəti və Pakistanın rəhbərlərinin münasibəti, Hı. müraciəti və bir də qeyd edirəm, Xan prezident orada da qeyd elədi ki, bu ölkələr başda Türkiyə olmaqla istər müharibədən qabaq isə müharibə başlayan gündən Azərbaycana böyük bir ə, dayaq olublar. Hı. Yəni bizə dünyada beləyə dayaq olan ölkələr başqa ölkələr də var, amma birinci gündən və burada ə, Türkiyənin rolu istisna başqa roldu. Bu həmişə olubdu. Son 15-20 ildə daha çox bu qabarlılmış formada Hı. görsənibdir. Və ona görə də təbii ki, münasibətlər də və müraciətlər də bir-birinə Bu da fərqlidir. Bu belə, e, bilisiz, o mətnə baxanda o müraciətdən hiss olunur münasibət. Yəni bu mənə daha çox fikrimi e, e, cəlb elədi. Bu e, qoyulan məsələlər ilə əlaqədar mən sizə deyim ki, artıq neçə dəfədir e, Azərbaycanın e, rəhbəri, e, dövlət rəhbərimiz e, artıq tək regional yox dünyaviy məsələləri qoyur. Keçən illəri pandemiya ilə əlaqədar hə. hamının yadındadır. Cənab prezidentin müraciəti bütün ölkələrə, yəni pandemiya ilə e, deməli sərhədləri bağlayıb mübarizə aparmaq olmaz. Gəlin birləşəyək, gəlin iqtisadi imkanlardan istifadə edək. İqtisadi imkanlar deyiləndə bir mənalı orda bizim ən böyük meqa, siz dediniz, meqa layihələr, mən transmillli transkontinental layihələr deyirəm. Həqiqətən belədir. Avroasiya layihələrimizdir, layihələrimizdir. Bu bizim bu dəmir yolu inandır və təbii ki, qazdır, neft rubalardır, falandır. Bunlar öz tərəfə, onlar da nəqliyyatdan məşğul olur. Amma bu günləri ən maraqlısı Azərbaycan ə, irəlidə gedir və bu günləri Azərbaycan təkliflərini verir və başqa ölkələri dəvət eləyir. Deyir, gəlin siz də bizə oşulun. Gəlin bir yerdə işləyək. Gəlin bir yerdə qazanaq. Niyə də yox. İqtisadiyatın, iqtisadiyat ümumiyyətlə e, iqtisadiyat üçün inkişaf eləmir. İqtisadiyat bunun son tacı, bunun son mərhələsi insanların daha konfort, daha rahat yaşaması üçündür. Yəni iqtisadi e, imkanlardan istifadə edib халqın rifahını artırmaq. Və buna da cənab prezident dəvət eləyir. Bir məsələyə də toxunmaq istəyirəm. Vaksinasiya ilə əlaqədar. Görürsüz, e, cənab prezident çox tənqidi formada qeyd elədi ki, elə ölkələr var, adın çəkməyəcək. Bəlli ölkələr də adın çəkməyəcək, səbabları e, beynəlxalq problemlər yaranmasın ki, bizim adımızı çəksinlər. Bəli, özləri imkanlı dövlətlərdir. Ha. Güçsüz dövlətin o oyunda nə imkanı var, nə yeri var. Bunlar 2 e, qat artıq vaksinanı alırlar. Amma la niyə belə eləyisən? Yəni bu vaksinlə bunu cəhan prezident dəfələrlə qeyd elibdi ki, biz gələ birləşək təsəvvür eləyin, Azərbaycan prezidenti nə təklif eləyir? Gəlin birləşək elə eləyək ki, bu vaksinlər o biri ölkələr də, ölkəyə də əl çatan olsun. Yəni onlar da bundan faydalanıb bilsinlər. Axı burada məntiq var. Əgər ölkələrə kömək olunmasa, əgər o ölkələr o vaksinasiyanı keçməsə, sabah onun fəsadatlarını bütün ölkələr görəcək. O cümlədən həmin güclü ölkələr də görəcək. Bunların hamısı biz fəlsəfəsi var. Cənab prezidentin orada ən, hə, belə mənim mən e, sizdən heç sual da gözləmirəm, başlayıram özüm. Hə, belə hədi nəfəs alıb sual verdim. <laughs> hə, buyurun, onda siz sual verin, mən cavab verib. Mənə e, iqtisadi nöqteyi nəzərdən məqamlar maraqlıdır. Söhbət nədən gedir? Şərq, qərb, şimal, cənub və şimal-qərb nəqliyyat dəhlizləri. Belə hələ xəritədən belə baxanda görürük ki, Azərbaycan Həqiqətən elə bir istiqamətlə bir nöqtədə yerləşib ki, mərkəzdir. Hər bir xətt gəlir buradan keçir və söhbətdəki iqtisadi əməkdaşlıq təşkilatına gəlməkdə Rusiya'nın belə bu istiqamətdə logistika nöqteyi nəzərindən çox böyük maraqları var. Plus, ən vacib məqamlardan biri Zəngəzur dəhlizidir. Məs bu dəhlizin yaxın vaxtlarda artıq varlığı faktiki həmin layihələrin hamısına çox tez bir zamanda start verə bilər. Və bunun iqtisadi tərəfi mənim marağlıdır ki, biz Bir qayda olaraq iqtisadi əməkdaşlıq təşkilatında bu görüşlər keçirənlər də düzdür, müəyyən yollarımız var idi. Amma ən optimal yollardan biri açılır. Bunun müqabilində hələ mən Çinə fikirləşirəm, o düzdür, bu, bu təşkilatın üzvü də olmasa. Olmasa da onların da marağı var, düzdür. Çinə toxunduz, ondan başlayım. Çinin xüsusi bir layihəsi var. Hind ə, Hind ocağına çıxışı. Hı -hı. Ə, onlar o layihə ilə əlaqədar səyf eləmirəm sizə. 3 ya 4 trilyon dollar artıq pul ayırıblar. Bizim marağımız nədir? O Çin dövlətinin ayrılan pullardan onların puluna öz hesabına, özlərinin sərhədlərinə qədər ya sərhədlərini keçənə qədər o yolu tiksinlər və bizim bu transmillli yollara deməli birləşsinlər. Hı -hı. Bu, yəni çox gözəl olardı. Nəyə görə? Bu günləri artıq təsdiq olunubdu ki, ə e, o e, Asiya ölkələrindən istənilən məhsulu Avropaya çatdırmaq üçün ən azı dəniz yolu ilə 2 ay, 3 ay vaxt aparır. E, amma Hı -hı. bu e, dəmir yolu ilə gedəndə bu təxminən 25-40 günün içində e, həmen e, deməli malları çatdırmaq olur. Burada ikinci məsələ ondan ibarət ki, təhlükəsizlik Hə. Yəni dənizdə gedəndə bilisiniz böyük təhlükələr var. Son vaxtda da bəzi beynəlxalq problemlər qalxıbdı. Hə. E, nə bilim Suays kanalından keçəndə, hə. oradan keçəndə, nə bilim ümumiyyətlə e, dənizlərdə yeni-yeni faktorlar yaranır, risk faktorları. Somali sahillərinin özü elə. Elə mən ona gələrdim. Hə. E, deməli burdasa bu düzdür, qiymətdə məyən qədər fərq eləyir. Yəni dəmir yolu məyən qədər bahadır. Hə amma buna bax mara burada vaxt məsələsi var və riskin çox az olmağı var. Biz vaxtilə bu layihələri, bu layihələri başladıq və təbii idi ki, cənab prezident də bunu hər yerdə vurğuluyor və deyir ki, biz açıqıq. Yəni gəlin qoşulun. Gəlin bizlə bir yerdə bu işi görək və mən sizə deyim ki, bizim amalımız 10-15 milyon ton divarında deyil. <coughs> və məsələn 10 milyon, 5 milyon insan divarında yox. Biz onu elə düşünmüşük ki, 100 milyondan yuxarı tonaj o dəmir yollarından keçməlidir və 10 milyonlarla insanlar deməli o dəmir yollarla keçə bilər. Bəli, bu günlərə insanların bir o qədər get-gəlinə məhdudiyyət qoyulubdur, təbiidir. Bu da ömrü deyil, bildiyim Belə düşünürəm ki 2022-ci ilin əvvəllərində ə, ə, güman edirəm ki həyat öz ə, belə deyək Aharına, axarına gəlib düşəcək. İnsanlar ə, ə, ölkələrə gedəcəklər, turizm inkişaf eləyəcək. Amma bütünlər söhbət logistik, projələrdən, logistik, əteməli layihələrdən gedib və biz bunu açıq biz dəvət eləyirik eee jana prezident də qeyd elibdi. Mən onu istirəm qeyd eləyəm. Məsələn, bizdə maraqlı bir e, qanunmu deyim, maraqlı bir e, tendensiyamı deyim, biz vəd veririk, e, söz veririk, işimizə başlayırıq və onu biz axıra çatdırırıq. Ola bilər 1 ay gec, 1 ay tez. Bütün layihələri götürün. O layihələrin əvvəlində mən hələ yadımda idi ki, o neft boruları ilə o qədər söz söhbətlər var idi. Bizi istəməyənlər var. O qədər insanlar, erməni pərəstərlər var. Hə. O e, Qərbdə elə ölkələr var, hansı ki, bəlkə də Azərbaycana münasibəti bir o qədər deyə qismən. Amma biz o layihələri axıra çatdırdıq. Və mən inanıram ki, bu tap-tanapın da bu formada uğuru başlamağı 7 ölkə Avropada tap-tapla qidalanır belə deyə. Tam əsl mənada. Əsl mənada qidalanır. Amma fikir nədən ibarət? Bunun alt fikri var. Biz düşünürük Türkmənistanda bilisiniz ki, Türkmənistan dünyada 1-5 daxilindədir qaz yataqlarına əzərdim. görə. Biz deməli Xəzərin dibindən həmən boruları gətirib, həmən yollardan istifa, infrastrukturdan istifadə edib və Son məqsədimiz, e, deməli, Avropaya 100 milyard kuba qədər, bu günlər 10 milyarddı. 100 milyard. Ondan da daha çox faydalanan İtaliyadır. İtaliya bizim dost ölkədir. Buna hə. hamı bəllidir. Cəlan prezident onlarla görüşür, gələndə böyük qonaqlarla. Biz onu 100 milyard kuba qaldırmalıyıq. Yəni bu hədəf var. Bir çox yerlərdə səslənmir, amma mən onu deyirəm. Bunun üçün də istər iqtisadi, e, istər maliyyə, istər siyasi irada bunlar hamısı var. Nətar tap tarafı biz birinci e, mərhələsini qurtardıq. Hələ də o birin mərhələlərini biz aparacağıq və bu bizim gələcəyimizin e, Azərbaycanın iqtisadiyyatının gələcəyini daha da başqa ölkələrin gələcəyi iqtisadiyyatı ilə daha da sıx eləyir. Bilirsiniz, həm e, orada Avropada 500 milyard kub Ə, təxminən ə, deməli istifadə var. 50. Onun 100 milyardı gələndə görün bu gün 7 ölkədir. Saballar görün. Hə. Nə sıy ölkə olacaq və bunların siyasi mənada nə qədər bizi dəstəkləyəcəklər? Yəni bizim siyasi ə, mübarizəmizdə, bizim beynəlxalq Hı -hı. biz düz canap prezident dedi ki, "Muharibə qutardı. Bu kitab bağlandı." Hə. Amma o demək deyil ki, bizim bundan sonra ideoloji bularla da problemlərimiz var. Revanşist buların fikirləri var. Və indi ora gəlməyənsən. Bəl, Bəli, o kitab bağlanıb. Biz Bəli. biz hamımız əminik ki, o kitab bağlanıb. Düşmən tərəfi, amma o kitabı bağlamaq istəmir. Üstəgəl mən həmişə niyə görə onu fikirləşirəm? Onların o revanşizmi, onların o erməniz, ermənizm, erməniyizm də odəsinə qalsa bu bu məqam plus məs Zəngəzur dəhlizinin əmin ərazidən keçməsi, əslə qalsa tarixə bizim ərazidir. deyirik, deyir, hə, deyir, deyir, deyir. hə, Ermənistan ərazisidir, keçir, eyb yox. Məndə belə təəssürat yaranır ki, onlar hətta bu dəhlizi belə Ermənistana hansısa bir gəlir verəcəyini də öz xislətlərinə qurban verməyə hazırdılar. E, bu bilisiz mən xalq barəsində pis danışmaq istəmirəm. Hı. Əslən e, e, xalq xalqdır. Amma xalqi kim idarə eləyir? və kim onun üz istən beyinə təsir edir. Bax problem burdadır. Bu xalqın başında duran rəhbərlər son 30 il yox, 300 il. Hı -hı. 300 ildən çoxdur eyni ideoloji mübarizə gedir. Türkiyəyə qarşı, Azərbaycanla qarşı, eyni. Heç də dəyişilməyib. Böyük Ermənistan, nə bilim dənizdən dənizə, nə bilim tarixi gedib, o kiopsun vaxtlarına gedib çıxdır 6000-i, e bəli. Yəni bu günün yanı yəni, bu günlərdə mənə göndərlirlər ki, Moskva ilə Kiyevi bunlar tikiblər. Mən də ordakı dostlarıma yazıram, deyirəm ki, təbrik eləyirəm, Ermənlər tikibsin şəhərləri. Naysə buna. Dəhlizlə əlaqədar. Bu dəhlizin əslən baxanda həm bizə böy deyim, bizə bizə lazımdır, tək bizə yox. Bu lazımdır həm bizə, həm qardaş Türkiyəyə, həm biz birbaşa Naxçıvanla bizim deməli dəmir yol, deməli yolumuz olsun. Amma axı bu Ermənistanın da başqa yolu yoxdur. Yeni reallıqları qəbul etməlidirlər. Bu mümkün deyil. Bunu çox gözəl Türkiyənin prezidenti çox gözəl bunu qeyd elədi. Dedi artıq o da qeyd elədi. Dedi ki, bu bu məsələlər, bu müharibə, hərbi bunlar hamısı bağlandı. Bu günlər geray xalq, bax o sözlər var onun çıxışında. Hı. Xalq geray özü inansın və öz iradəsini, siyasi iradəsini göstərsin. Deblokirovka, mən bunu ha. bir neçə yerdə demişəm. Ermənistanə ümumiyyətlə Təzgəngizuru demirəm mən. Ermənistanə daha xeyrilidir nəinki Azərbaycanla Türkiyə. Nəyə görə? Bu günləri Ermənistanın ümumiyyətlə hər yerinə problemi var. Hə. Bir yol bəs hə. bunun yolu olmayan bir ölkədir. Bu gündən-gündən dala gedir, inkişaf edə bilmir. Bu görə bunu düşünsün və xalq bunu başa düşüb. Bilirsiniz, ona görə onların da xeyri çoxdur. Və e, mən belə düşünürəm ki, orada pozitiv düşünən insanlar e, hər halda öz iradəsini e, göstərəcəklər və xalq bunu erməni xalqı bunu başa düşəcək. Düzdür, pozitiv nöqtəyə nəzərdən siz yaxşı kökləmişsiz bu istiqamətlərlə iqtisadiyyatın sizin əsl düzə bilirik ki, iqtisadiyyat hər bir problemi həll edə bilər. Amma mən o düşməni başa düşmək üçün onun damından bax. <laughs> onları onların damından baxmaq istəyirəm ki, hətta bu müharibəyə qədər belə onların vəziyyəti yenə də pis idi və yenə də blokda idilər. Və bütün bunlara baxmayaraq Azərbaycanın hətta o dövrdə belə təklif etdiyi heç bir layihəyə getmədilər. İndi bundan sonra dişlərini qıçıb revanşist ideologiyası ilə yaşayan həmin o yuxarı ermənlilərin o hakimiyyət komandası sizcə imkan hansı yolu olsa gedərmi ki, biz də bu layihəyə qoşulaq? Ha. Düzdür, iqtisadi əməkdaşlıq so, təklifi mümkünsə ola bilər. Gözəl sualdır. Qoy mən sizə deyim. Bəlisiz, bax, ə, gəlin Ermənistan iqtisadiyyatına siz demişkən bir az yuxarıdan baxaq. Ermənistan iqtisadiyyatı həqiqətən böyük problemdədir. Mm -hmm. Problemlər artır. Xarici borcu gəlib müdaxili məhsulun yarısını ha. keçib 60% də keçdi, 65%dir. Mm -hmm. Və onu artıq bu günləri Ermənistan iqtisadiyyatı xarici borcunun faizlərini qaytarmağında böyük bir əziyyət çəkir. Mm -hmm. Bu bir. İkinci, əhali, hə. Əhali azalır azalır onu görə yox ki demoqrafik minusdır. Yəni insanlar az ə, ailələrdə az uşaqlar olur. Azalır onu görək ildə 30-40 min adam Gelir. Ermənistanı tərk edib bir tərəfə bilet alır. Hı. Yalnız bir tərəfə, qayıdış bileti yox bunun. Ermənistanda insanların ə, rifahı, konfortluğu bu böyük problemdir. Burda bir balaca məsələ. Qabaq İranla bunlar hansı bir formada nəsə bir güyə layihələr qururdular. İndi o layihələr də qurulmayacaq. Bu qələbədən sonra İran tam keşib görür ki, Azərbaycanla nə iş görüb para qazanmaq olar, işlər görmək olar. Sanksiyalar artır İranda. Hı -hı. Gəl Azərbaycanda iş gör. Yəni ona görə mənə elə gəlir ki, bunların artıq yolu yoxdur. İndi xariciyəki ermənilər e, artıq bir çoxunu mən eşidirəm, rejissorlar, aparıcı, e, belə deyə, istehsalment Olar da fikirdədir ki, oturub Azərbaycanla artıq demirəm qardaşlıq, biz onlarla inanmıram qardışlığa, gəl səviyyəsindən çataq, amma bir yoldaşlıq, partnyorluq formada işlər görmək. Salaməleykum, əleykum, sağ ol. Elə. Yəni təxminən belə olsun. Bax qaydılar da, Qara Bağa qayıdılar ermənlər, düzdür? Onların mən hamısını hələ ingilis dilində e, saytlara, kontentlərə baxıram. E, Yenə gəlirlər. Bir də görürsən danışır, hə biz burada belə filan soramam deyir ki amma biz yenə də yaşayırıq o ümüddən ki bəlkə vaxt olar bilisiz. Onlar da oxuyanda artıq jurnalistlər də orada o İngiltərə filan Avropa jurnalistləri də gülürlər. Artıq hmm. bunların bu fikirlərini. Düzdür hamı yox, qismən amma deyirlər. Bəlkə özlərini sığortalayıyırlar. Ola bilər. Minnətdaram sülfət mehəmməd. Çox sağ ol. Ovurlar. Təşəkkür edirəm. Çox sağ ol. Millət və İşdə Professor Rüfət Quliyevləməz İqtisadi Əməkdaşlıq Təşrifatı. Onlayn konfrans və Azərbaycan üçün çox vacib və maraqlı olan meqalayihələr barəsində danışdıq. Həllə Azərbaycan böyük layihələrin astanasındadır və yaxın bir neçə il ərzində biz Azərbaycanın nə dərəcədə güclətli və güclü olacağını görmək imkanımız var. Salamat qalın. Əsası oldu.